Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Qarabağda Rus sülh məramlıların müvəqqəti məsuliyyət zonasında müvəqqəti yaşayan ermənilər, Ağdərədə Ağdamdan Kəlbəcərə gedən azərbaycanlıların yolunu bağlayıb. Bizim media xəbər verir ki, bu iddianı sosial şəbəkədə erməni jurnalist Qaqiq Arturyan irəli sürüb. Yeri gəlmişkən, hələlik bununla bağlı rəsmi açıqlama verilməyib.